Daban nahiyasında absesli, yani irinli yığıntı var idi. Bu daban sümüğüdür. Böyle bir sahədə olan irinli prosesiydi və əməliyyatın səhərisi günü yarağı sarğı edirik. Yara necə sarğı olunur? Natri flor, yəni fizioloji məhlulla steril ink spons dediyimiz istifadılır. Yaranın içərisi həmin natri florla silinir bu qaydada. Yaranın kənarı və yaranın içərisini sildi. Bir dənə spons verir. Növbəti bir dənə spons götürdü. Yenə eyni qaydada bu işi gördük. Hər hansı bir antiseptikə filana ehtiyac yoxdur. Yaranın içərisini qurudulub maza verir. Və bint yaraya yapışmasın deyə maza verir. Bint yaraya yapışmasın deyə maza istifadə edirik. Hansı maza istifadə olmasının xüsusi bir önəmi yoxdur. Məqsəd bint yaraya yapışmasın. Aşılayıcı, yandırıcı bir şey olmasın. Mazın çox vurmasında bir xüsusi bir fərqi yoxdur. Və üzərindən steril dinti qoyduq. İndi isə sarıyıq. Ayağınızı bir qədər yuxarıda saxlayın. Bəli. İndi də ayağı sarıyıq. Yaranın gündəlik sarğısı bu formada olmalıdır və yuyulmaq çimmək problem deyildir. Adi qaydada yuyulmaq çimmək bilər. Ayağı vann etmək olmaz. Spirt, yod, zelyonka kimi yandırıcılar, aşılayıcılar istifadə etmək olmaz. Yaranın hər gün bu qaydada bir dəfə sarğı olunması yetərlidir. İşin gedişatında lazım gələrsə, vakuum aparatı negatif təzyiq cihazına yaranın sararmasını sürətləndirmək olur. Sümük filan yoxdamısı bağlanıb.